Şuşmer şəhər dövlətləri ilə qonşuluq münasibətində olan Arratda dövləti olmuşdur. Və beləliklə rəsmi tarixə görə Arratda dövləti Azərbaycan ərazisində qurulan ilk dövlətdir. Arratda dövlətinə Şumer qaynaqlarında bəzən su dövləti də deyilirdi. Eramızdan əvvəl 9-cu-6-cı əsrlərdə bu ərazilərdə Manna dövlətinin qurulduğunu görürük. Manna dövlətinin tarixini araşdırdıqda məlum olur ki, Manna dövlətinin ən güclü vilayəti Zamua adlanmışdır. Və bu vilayətlər içərisində Zaqurti və Subi kimi vilayətlərin adı da maraqlıdır. Marağımıza səbəb nədir? Artıq qeyd etdiyimiz kimi, Türk tarixindən əvvəlki bir Türk tarixi də var və bu tarix As, Su, Ur, Türk boyları ilə bağlıdır. Artıq qeyd etdiyimiz kimi, Su, Türk boyları növbəti mərhələdə bəzi sözləri özlərinə birləşdirərək yeni nəsil boy adlarını formalaşdırmışdır. Biz bura pir, ma, ök sözlərini və həmçinin bir söz kökünü əlavə etməliyik. Bir söz kökü boy və bodun sözünün köküdür. Və beləliklə, sxemdən də göründüyü kimi, su və pir sözləri birləşərək su bir subar sözünü formalaşdırmışdır. Su və bir söz kökünün birləşməsi sub sözünü formalaşdırmışdır. Su və ma sözünün birləşməsindən sam sözü formalaşmışdır. Su və ök sözünün birləşməsindən sak sözü formalaşmışdır. Və biz sxemə baxdıqda su və ma söz birləşməsindən sam sözünün formalaşdığını görürük. Və biz tarixdə Şumer, Samara, Şəmkir, Şamaxı və Şam kimi şəhər adlarının olduğunu görürük. Bu adlar arasındakı bənzərlik sadəcə fonetik baxımdandırmı? Ya biz bu adlar arasında 1000 illik və 1000 kilometrlik bariyerləri aşaraq su türk boylarının izinə rast gələ bilərikmi? Və təsadüfə baxırsınızmı, Manna dövlətinin ən güclü vilayətinin adı Zamua adlanır. Və biz həmçinin ön türk dilinin fonetik təhlilini verərkən qeyd etmişdik ki, ön türk dilində sı səsi baza səsdir. Sı səsi zı və şı səsinə çevrilir. Və beləliklə, sam, zam, zamöyü və zamua. Və biz beləliklə, Manna dövlətinin Zamua vilayətinin samöyü adı ilə bağlı olduğunu deyə bilərik. Və həmçinin Manna vilayətində marağımızı cəlb edən daha iki vilayət adı vardı. Zaqurtu və Subi. Biz Zaqurtu sözünü etimoloji təhlilini apararkən bu sözün sak və yurt sözünün birləşməsindən meydana gəldiyini görə bilərik. Subi vilayət adına baxdıqda isə Subi sözünün əslində heç bir dəyişimə uğramadığını görürük. Bu qədər təsadüf ola bilərmi? Demək ki, eramızdan əvvəl 4000 ildən bu yana Su Türk boyları Kür Araz və Diclə Fırat çayı ətrafında var olmuşdur.